Suraxanı rayon sakini Asiman Süleymanovanın sözlərinə görə o və iki övladı hər gün ölümlə üz-üzə qalıblar. Səbəb isə yeznəsi tərəfindən evinin girov qoyulmasıdır. Şikayətçinin sözlərinə görə o yaranmış borcu tam ödəsə də Suraxanı rayon icraçıları tərəfindən müxtəlif təzyiqlərə məruz qalır və şikayətinə baxılmır. Kərim Oğqasım Zöhrəb oğlu 2016-cı il yaşadığı evi zorla girovə qoyulmuş. Həmin nətarişdə 33 mana pul götürülənmiş. 3% gələrək 47600 nətarişdə qol çəkilmiş. Müqavilənin vaxtı yaxınlaşmışdı. Yezni müraciət edim ki, pul bağlanmalıdır. Yezni də pulu bağlamadı. Başladım pulu ödəniş eləməyə. 4601, 2001, 10001, elə 47600 tamamilə pulu bağlamışam. İndi hal-hazırda yaşadığım ev Suraxanı rayon icraçılar tərəfindən yaşadığım ev Əjdərov Sara Ramiz qızına adına keçirilən. İndi hal-hazırda yaşadığım ev dərimdən gedirdi. Əjdərov Sara Ramiz qız alırdı. 47600 pulumu da alırdı. İndi də iki körp uşağla aprel ayı 7-si 2021-ci ildə Suraxanı rayon icraçılar tərəfindən 8 dəfə döyülmüşəm, sürüklənmişəm. Bütün qonşularımın gözü qarşısında oldu. İşimə də baxılmır. Suraxanı rayon icraçı xalam gəldi. Suraxanı rayon icraçılarına getdi. Xalam da şəhid ailəsi dedi ki, mənim bacımın qızının başına niyə belə hadisələr gəldi? Suraxanı rayon icraçıları mənim ödədiyim dövlət qəbzi olan çeklərimə Suraxanı rayon icraçısının rəisi dedi ki, bu çeklər saxtadır. Bu çeklərə biz inanmırıq. İndi hal-hazırda Suraxanı rayon icraçısının rəisi başda olmaqla hal-hazırda mənim evim də əlimdən alındı. Pulum da gedirdi. Gündə də həyatım, iki balamla özüm həyat təhlükədədir. Gündə də qapıma hücum var. Gündəli bir hardan tapdığı narkomanlar, alkaşları getirir. Gündə qadın qapıma hücum eləyir, qapımı sındırır. İki uşağım da özüm də həyatım təhlükədədir. Məni ölümlə hədələyirlər. Xahiş edirəm, yuxarıdakı orqanlar, qurumlar mənə köməkli olunsun. Yaşadığım ev iki evladıma qaytarılsın. Xahiş edirəm, sizdən mənə köməkli göstərəsiniz. Evim də gedirdi, evimi də Sələmçi Əcdər və Sara Rami qız alırdı, pulumu da alırdı. Xahiş edirəm, mənə köməkli göstərəsiniz. Bu ayın 12-sində Əcdər və Sara Rami qızı 20 dənə kişi ilə qapma hücum edər, 3 qadınla. Məni o həddə çatdırdılar ki, öz canıma qəsd etməyə belə özümü yandırmışam da. Çünki tək çıxış yolum o idi. Çünki əgər özümə xəsarət yetirməyə qədər bunlar gəlib çıxarırdılar. Xahiş edirəm, gündə qapma hücumdur. Balamdan özümə həyat təhlükədədir. Şikayətçi kanalımız vasitəsilə ölkə başçısını və adiyyatı qurumlara səslənir. Onun probleminin həll olunmasını xahiş edir. Deyir, evdə mənimdir, pul da mənimdir. Çünki onun qardaşı Əjdərov, Zaur Ramiz oğlu bantinizə izahat verir ki, bəli, mənim bacım bunlara 33 min manat pul verirdi. Pulu alan Kərimov Qasım Zöhrəb oğludur. Amma pulu üstündə də bacım 3% ilə gəlirdi, 47600-ə qol çəkirdi. Hərrajdə də 120 minlə evim 34412 manada hərrajdə Əjdərova Sara Ramiz qız alırdı. 47600 pulumu da alırdı. Elmi də. Xahiş edirəm, mənə köməkli göstərəsiniz. 2 yaşlı evladım var. Hər gün uşaqlarım psixoloji travmalar alır. Uşaqların nitq qabiliyyəti itirirdilər, qorxudan. Hər gün uşaqlarım, uşağım, qızım xəstədir. Bu stres, həyəcan uşaqlarımın həyatına mənfi təsir göstərir. Əjdərov Sara Ramiz qızı işığımı, qazımı, suyumu, hər şeyimi kəsdirirdi hal-hazırda. Bütün dövlətin verdiyi işıqdan, qazdan, sudan məhrumam. Qonşularım kömək eləyir, sağ olsunlar. Hər evdən sonra çıxa bilməm. Çıxan kimi gəlir, adam tökür qapıma, izlədir məni. Hər gün qapıma hücumdur, qapım qırılır. Məni ölümlə təhdid eləyir. İki balanla səni öldürəcəm. Dərəsəm də işimə baxılmır. Bütün orqanlardan xahiş edirəm ki, mənə köməkli göstərilsin. Evimin geri qayıtmasında xahiş edirəm sizdən.